Xəbər verdiyimiz kimi, bugün Dövlət Sərhəd Xidmətinin hərbiçisi Qubadlıda yerləşən ensaylı hərbi hissəsində ürək tutmasından, Müdafiə Nazirliyinin hərbiçisi isə Ağdamda yerləşən ensaylı hərbi hissəsində özünü güllələyərək vəfat edib. Jurnalist Həbib Müntəzir hər iki hərbiçinin fotosunu paylaşıb. Fotoda sağdakı DSX-nin Qubadlı ensaylı hərbi hissəsinin hərbiçisi, 2004-cü il təvəllüdlü İmişlinin Aranlı kənd sakini Ələkbərli Miran Qamətoğlu ürək tutmasından vəfat edib. Müdafiə Nazirliyinin Ağdam ensaylı hərbi hissəsinin hərbiçisi, 2004-cü il təvəllüdlü Lənkəranın Liman şəhər sakini Əskərli Aslan Əkbəroğlunun silahdan atəş açmaqla özünü öldürdüyü deyilir. Hər iki hadisə rəsmi olaraq təsdiqlənib.